Mən ağız qarqaralarını çox tövsiyə etmirəm adətən və tövsiyə edərdim ki, çox intensiv istifadə olunmasın. Sözsüz ki, yəni onlar istifadəyə yararlı olanları var və tərkibində qatqılar olan ağız qarqaraları da var. Düzgün fırçalamaları, düzgün təmizlikləri riayət etsəz, ağız qarqaralarını intensiv istifadə etməyə ehtiyac yoxdur. Və çalışıb ümumiyyətlə ki, hər gün ağız qarqarasından istifadə etməməyiniz məsləhət görülür. Ola bilər bir neçə gündən bir istifadə edəsiniz, çox qatqılı, qatışı qatqıları olan ağız qarqaraları istifadə etməyin. Biz hətta cərrahiyyədən sonra məsələn xloriksidin tərkibli ağız qarqaraları təyin ediriksə, bunu da 2 həftə, maksimum 3 həftə istifadə etmək olar. Çünki istənilən ağız qarqaralarının istənilən qatqı tərkiblərində istənilən halda konservativ maddələr, yəni əlavə qızıqlandırıcı maddələr durur. Bunlar da seyidi qişan müəyyən xəstəliklərinə səbəb olma ehtimalları olur. Və ona görə də biz ağız qarqaralarını çox intensiv tövsiyə etmirik. Sözsüz intensiv nə mənalıdır? Çünki bəzi pasientlərimiz var, həddindən çox gigiyenaya baxmağı önəm duyurlar və mezofobiyalı deyərdim pasientlərimiz də var. Bizim ağzımızda təmiz halda 100 milyondan çox bakteriya olur və biz bu bakteriyaları öldürmək məcburiyyətində deyilik və öldürməməliyik. Və ağız qarqaralarını istifadə edərkən də biz onları aradan qaldıra bilməliyik və qaldırmamalıyıq. Ağzımızın mikroflorasını belə korlamamalıyıq. Sadəcə bunu biz həftədə bir neçə dəfə istifadə edə bilərik. 2 dəfə, maksimum 3 dəfə və ağzımızda çox saxlamamaq şərti ilə, dəqiqələrlə yox. Yəni bir neçə saniyə yaxalandı və tüpürüldü.